Ukraynada hərbi əməliyyatların şiddəti artır, vəziyyət ağır olaraq qalır. Şəhərlərə, yaşayış məntəqələrinə raket və artilleriya zərbələri endirilir. Həftə tarixi hadisələrə səhnə oldu. Rusiya Ukraynanın 4 vilayətini federasiyaya birləşdirdi. Ukrayna dövləti isə gələcəyini NATO alyansına bağlayan ilk rəsmi sənədə imza atdı. Təcrübəli hərbi ekspertlər oktyabrı müharibənin gedişində yeni mərhələ hesab edirlər. Ancaq siyasi diplomatik gedişlərin təmas xətlərinə ciddi bir təsiri yoxdur. Hərbi əməliyyatlar davam edir. Ukrayna silahlı qüvvələrinin konkret nəticələr verən əks hücum əməliyyatları var. Artıq Xarkov vilayətinin demək olar ki tamamında Donbas regionunun da qərb rayonlarında nəzarət bərpa edilib. Cənub cəbhə xəttində isə həftə əsasən raket hücumları və mülki insan ölümləri ilə yadda qaldı. Eskalasiya bölgəsində humanitar böhran da dərinləşir. Xarkovda qaçqınların olduğu avtomobil karvanının atəşə tutulması, atom elektrik stansiyasına zərbə endirməsi ilə bağlı xəbərlər yayılır. Zaporojyada mülki şəxslərin olduğu avtomobil karvanına raket hücumu səbəbindən 25 nəfər həlak olub, 50 sakin yaralanıb. Onların arasında uşaqlar da var. Faciə ilə əlaqədar Zaporojyə şəhəri və eyni adlı vilayətdə oktyabrın 1-i matəm günü elan olunub. Dramatik hadisələr fonunda Ukraynaya hərbi yardımlar davam edir. Pentagon Kiyevə 1,1 milyard dollarlıq hərbi yardım paketi ayırdığını açıqlayıb. Zelenski isə ölkəsinin sürətləndirilmiş qaydada NATO-ya daxil olması üçün müraciət etdiklərini açıqlayıb. Biz bir-birimizə güvənirik, kömək edirik, bir-birimizi qoruyuruq. Budur, alyans de facto. Ukrayna bunu de jure etmək üçün müraciət edir. Həftə ərzində münaqişənin ən diqqət çəkən məsələlərindən biri Ukraynanın nəzarətində olmayan regionlarda keçirilən referendumlar idi. Donetsk, Lugansk, Kherson və Zaporojye vilayətlərinin Rusiyanın tərkibinə daxil olması ilə bağlı müqavilə bir mənalı qarşılanmayıb. Kremlində baş tutan mərasimdə sənədi Rusiya prezidenti Vladimir Putinlə Donetsk, Lugansk, Kherson və Zaporojye vilayətlərinin rəhbərləri imzalayıb. Biz Kiyev rejimini, atəşi və onun 2014-cü ildə başlatdığı müharibəni dərhal dayandırmağa və danışıqlar masasına qayıtmağa çağırırıq. Biz buna hazırıq. Lakin referendumların nəticələrini müzakirə etməyəcəyik. Ukrayna prezidenti Volodymyr Zelenski 4 regionda referendumların keçirilməsində qatılmış Rusiya şirkətləri və şəxslərə qarşı sanksiyalar tətbiq edib. Yeni məhdudiyyətlər bu prosesdə iştirak etmiş digər ölkələrin vətəndaşlarına da şamil olunacaq. Avropanı təbii qazla təmin edən əsas kəmərlər, şimal axını və şimal axını 2-də baş verən sızmalar və bu səbəbdən qaz nəqlinin dayanması da həftə gündəminə çevrildi. Sualtı qaz kəmərləri çox nadir hallarda zədələndiyindən, eyni vaxtda 3 yerdə 2 yeni borunun sıradan çıxması bir çoxunda təxribat şübhəsini yaradıb. Şimal axınında qaz sızması hadisələri zəlzələ və ya sürüşmə nəticəsində baş verməyib. Bunların partlayışlar olduğuna şübhə yoxdur. İlk partlayış İsveç vaxtı ilə 2:03-də, ikinci daha böyük partlayış isə saat 19:04-də baş verib. İlkin hesablamalara görə bu ən azı 100 kilogram dinamitə bərabərdir. Son hadisə potensial qaz tədarükü çatışmazlığı ilə yanaşı, Rusiya ilə Qərb arasında iqtisadi münaqişə eskalasiyası qorxusunu artırır.